Salam. Məni geri göndərib. Hoş gəlmisən. Adım Tahirdir. Əyləşdin, cənab. Hoş gəldik, hoş gəldik, hoş gəldik. Hoş günün olsun. Alın. Bakıdansan? Ha, partiya təşkilatından. Sən bizi yaxşı tanıyırsan. Yolumuz da birdir. Bu qoca dünyada herkesin öz yolu, izi var, kardeş. Sənin məqsədin kasıb küsubun dadına çatmaq deyil. Biz bolşeviklər də elə onun üçün vuruşuruq da. Xoş gəlmisiniz. Çox sağ ol. Bilirsən, dost, çörək kəs. İnanmıram ki, bu gizli pıçıltıdan yığışıb hökumət əleyhinə iclas aparmaqdan cəmaata bir xeyir gələr. Bismillah elə, yol gəlmisin. Vuruşanda da gərək kişi kimi vuruşasın. Bax, əlinizi açan silah götürdünüz, onda deyərəm ki, bərəkallı. Ay Bahadır, tutaq ki, bu bəylərdən birini aradan götürdü. İkisini, üçünü. Bilirsən nə qədərdir bunlardan Azərbaycanda? Gərək bütün xalq ayağa qalxsın. Hamı